Bakıda Qız Qalası 3-cü Beynəlxalq İncəsənət Festivalı başlayıb. 3 gün davam edəcək festivalda 24 rəssam iştirak edir. Qız Qalası 3-cü Beynəlxalq İncəsənət Festivalında dünyanın 18 ölkəsindən rəssamlar iştirak edir. Dünyanın bir çox ölkəsində sərgilənəcək bu maketlər ölkəmizi, onun mədəniyyətini və tarixini təmsil edir. Я сегодня приветствую вот всех. Mən bu gün Azərbaycana gələn iştirakçıları salamlayıram. Bu rəssamlar öz mədəniyyətlərini bizim ölkəyə gətiriblər. Mən xoşbəxtəm ki, bu hadisədə iştirak edirəm. Mən birinci və ikinci festivaldakı rəssamların işi ilə tanışam. Demək istəyirəm ki, bizim Qız Qalası əsrlərin sirridir. Hansı ki, öz sirlərini rəssamların gözü qarşısında, fantaziyalarında tədricən açır. Mən xoşbəxtəm ki, rəssamlar gəliblər və bu layihənin hər bir iştirakçısı Qız Qalasının sirrini çözməyə cəhd etməlidir. Тайну этой девичьей башни. Festivalın açılışı içəri şəhərdə oldu. Sonra iştirakçılar Qız Qalası və Ceyran maketləri üzərində işə başladılar. Qeyd edək ki, Ceyran maketləri bu il ilk dəfə İdeya Ekoloji kampaniyası çərçivəsində nəsli kəsilməkdə olan Qafqaz beşliyinə diqqəti cəlb etmək məqsədi ilə hazırlanıb. Həmin maketləri ötən illərdəki müsabiqələrdə iştirak etmiş və artıq festivalın dostları hesab olunan rəssamlar bəzəyir. Bəzədilən maketlər müasir İncəsənət Muzeyində də nümayiş etdiriləcək. Mən bu festivalda artıq ikinci dəfədir ki, iştirak edirəm. Birinci dəfə iştirak edən qonaqlar Qız Qalası maketində, ikinci dəfə gələnlər isə Ceyran maketində işləyirlər. Mən çox sevinirəm ki, sizin ölkəniz məni ikinci dəfə dəvət edib. Bu mənim üçün böyük şərəfdir. Deyə bilərəm ki, mənim ideyam xalqları birləşdirən çaya ehtiva edir. Çay məhsuldarlıq simvoludur və mən bunu heykəltaraşlıqla çatdırmaq istəyirəm ki, insanlar təbiətə yaxşı baxmağı bilsinlər. Ona görə ki, insanlar və heyvanlar dünyada yaxşı vəziyyətdə yaşaya bilsinlər. Чтобы он смотрел за природой, чтобы животные и люди могли жить в этом мире в благом состоянии. Bu il ilk dəfə olaraq nəsli kəsilməkdə olan ceyran maketləri də hazırlanıb. Rəssamlar onların bəzədilməsi ilə məşğuldur. So far it's fantastic. I mean it's so well organized. Bu çox fantastikdir və çox gözəl təşkil olunub. Mən Qız Qalasının maketi üzərində işləyəcəm. Qız Qalası Azərbaycan üçün, Bakı üçün çox önəmli abidədir. Maket üzərimdə çəkdiyim şəkli isə deməyəcəm, sürprizdir. Surprise, surprise! İndi gördünüz, 10 yaşındakı gözəl bir xanım, Nərminə xanım. Uşağın dili ilə, yəni ki, bu bütün insanlara, kimin ki silahı var, kimin ki əlində bu heyvana qarşı yolladığı tüfəngin, Tüfəngi bu uşaq öz sözü ilə, öz gözəlliyi ilə başa saldı ki, yəni öldürməyin yəni məni. Yəni bu uşağın dili ilə, bunu belə də saxlamaq olar, heç işləməyinə də dəyməz. Yəni 10 yaşındakı uşaq öz fikrini böyüklərə çatdırdı ki, ey insanlar, belə gözəl gözləri necə öldürmək olar. Ötən festivalların maketləri Paris və Roma şəhərində nümayiş etdirilib və böyük maraqla qarşılanıb. Qeyd edək ki, 1-ci Qız Qalası Beynəlxalq İncəsənət Festivalı 2010-cu ildə keçirilib. Festival çərçivəsində bu il yeni yaradılan maketlərlə yanaşı keçən ilki maketlərdə nümayiş etdirilir. Leyla Abdullayeva, Emin Şahverdizadə, Yurt Xəbər.